Vaxtıdır sizinlə mənəm Nazilə Əhmədova. Paris 2024 yay paralimpiya oyunları Azərbaycan paralimpiya tarixi üçün kifayət qədər uğurlarla yadda qaldı. Elə bugünkü həmsöhbətimiz də 2024-cü il paralimpiya oyunlarında Azərbaycan milli komandasına ilk medalı qazandıran paratekvandoçumuz İmamətin Xəyalovdur. İmamətin, xoş gördük sizi. Çox sağ olun, çox təşəkkür edirəm məndə. Sizi çox xoşdur burada görmək, həm sizi, həm də qızıl medalınızı görmək. Söhbətimizə başlayarkən istəyirdim əvvəlcə paratekvandoda ilk addımlardan başlayaq. 12 illi bir əməyin nəticəsidir bu medalın burada olmağı. Düzdür. Belə deyim ki, mən əvvəl 2008-ci ildə taekwondoya başlamışdım. Onda paratekvando yaranmamışdı. Sadəcə mən cəmiyyətə qoşulmaqdan ötürü evdən qoymuşdular ki, digər insanlardan seçilməyin, fiziki məhdudiyyətli olduğunu bilinməsin deyə qoymuşdular. Ondan sonra paratekvandoya başladım. 2014-cü ildə paratekvando ilk yarışıma çıxmışdım. Onda bir döyüş keçdim, ikinci döyüşü zədə üzvatından davam edətdirə bilməm. Yəni, paratekvandoya girişim belə olmuşdu. Sonra yaş artdıqca növbəti uğurlar gəldi. Hə, ondan sonra belə deyim ki, mən 2 illik sifətimin yarısı iflic oldu. Məcbur idmandan uzaq qalmışdım 2 il boyunca. Sonradan geri döndüm, 2017-ci ildə idmanı təzədən başladım. 2021-ci ilə qədər düzünə heç bir yarışda nəsə verə bilmədim. 2021-ci ildə artıq ilk qalibiyyətimi aldım. Tokyo Paralimpiya oyunlarına Avropa lisensiya turnirində çempion oldum. Ondan sonra da belə deyim ki, ardı gəlməyə başladı. Hələ ardı gəldi. 2022-ci ildə Avropa çempionatında gümüş medal, ardınca növbəti illərdə də Avropa qitə miqyaslı, dünya miqyaslı turnirlər, yarışlar və medallar gəldi. Hə, belə deyim ki, mən son 4 Avropa çempionatının hamısında final döyüşmüşəm. 2 dəfə ikinciliyim var, 2 dəfə çempionluğum var. 2022-də gümüşlə başlatdıq. Həmən ili özümə söz vermişdim ki, qızıl medal almalıyam. Həmən ilin axırında Grand Prix final, o da belə deyim ki, ilk 8-lik gəlir. Ən güclü 8 idmançının daxil olduğu yarışda Grand Prix final. Orada çempion oldum, 2022-də bağlamışdım. Sonradan 2023 gəldim, mən dedim artıq ikincilikləri çıxartmalıyam. Bir də mən 2022-də ancaq ikinci yerə çıxırdım. Dedim, ikincilikləri çıxartmalıyam. 2023-də həm Avropa çempion oldum, həm dünya çempion oldum, həm də Grand Prix çempion oldum. Bu yarışlar barədə biraz istəyirəm danışaq. Həm qitənin ən güclüsü, həm də dünyanın ən güclüsü olmaq. Yəni necə hazırlaşmışdınız, necə keçdi, yadda qalan nəsə varmı həmin vaxtla bağlı? Hə, belə deyim ki, çox çətin keçdi, belə desəm. Yəni, hər bir idmanda çətin keçir. Belə baxanda qıraqdan digər idman insanlar fikirləşə bilər ki, sadəcə 5 dəqiqə döyüşürlər, hər döyüş 5 dəqiqədə. Amma yəni, sən günlərlə tər axıdırsan, günlərlə əziyyət çəkirsən. Belə deyim, Avropa çempionu oldum ilk. Yəni, hətta belə deyim ki, mən Avropa çempionatının finalına qabaq zədələnmişdim. Onda belə yəni, çempion olacaqdım, amma döyüşə buraxmadılar. Sonra dünya çempionatına getdik. Dünya çempionatının zəmi 3 gün qabaq Grand Prix yarışı var idi. Grand Prix-də çempion oldum. 3 gündən sonra da getdim dünya çempion oldum. Eyni yerdə idim Meksikanın Veracruz şəhərində. Orada biraz maraqlı əhvalat olmuş ki, yarışdan sonra müəllimimizin pencəyini itirmişdik. Bizə tapşırmışdı ki, aparın otelə pencəyi. O da ki, sağ olsun, yolda uğramışdılar. Ən xatırı, yəni dünya çempionatında ən böyük. Yəni, demişdilər ki, Meksika biraz özünüzü o barədə qoruyun. Mən də demişdim, maksimum nə ola bilər ki, o da pencəyi əlimdən götürdülər, maksimum oldu. Danışaq biraz Parisə aparan yoldan, paralimpiyadaya hazırlıq necə keçmişdi, necə hazırlaşmışdınız? Həm fiziki hazırlıq burada önəmlidir, həm də psixoloji hazırlıq necə idi? Belə deyim ki, bəli, onu sizə qeyd edəcəyiz. Ən güclü şey burada psixoloji hazırlıqdır. Çünki mənim elədiyim məşqləri dünyanın hər bir idmançısı eləyir. Sadəcə psixoloji güclü olan, texnikası güclü olan aparır. Bizdə də yarışa getməmişdən qabaq Koreyada təlim məşqi toplanışında olduq, sonra da Qubada təlim məşqi toplanışında olduq, həm fiziki, həm psixoloji. Çox yaxşı hazırlaşmışdım, özümə də güvənirdim. Yəni, belə deyim ki, mən Paris 2024-ün bayraqları idim Lamiyə ilə bir yerdə. Mən də bilirdim ki, yəni məndən çempionluq gözləyirlər. Sadəcə özümdə onu böyütmədim. Bəzi insanlar var ki, bəzi idmançılar var ki, ondan çox çempionluq gözləyəndə o həyəcanlanır, istər-istəməz, yaxşı döyüş göstərə bilmir. Məndə olmadı. Bax, nə eləmişdiniz ki, o həyəcan pis nəticələr doğurmasın? Belə deyim ki, mən özümü hazırladım ki, sanki paralimpiya oyunlarına deyil də, hər hansısa bir yarışa daxil oluram. Sadəcə mən özümdə fikirləşdim ki, o arena çox zəhmli arena idi. Dedim ki, o arenada bir dənə vaxt döyüşəcəm, ən yaxşı o arenanın keyfini tutum, o arenadan ləzzət almağa baxım. Mən də sırf döyüşlərimdə, yəni arenada sırf ləzzət almağa çıxmışdım. Yəni, hər hansısa bir döyüşü udum deyə yox, sırf o anın, o anı yaşayım, orada olduğumu istəyirdim deyə çıxmışdım və sonunda da finala çıxanda artıq o məndə fikir dəyişdi. Finala çıxanda fikirləşdim ki, artıq
bayrağımızı qaldırmalıyam, himnimi səsləndirməliyəm. O şey yarandı. Çox rahat da çempion oldum belə. Döyüşlər necə idi? Yəni görüşlər necə idi? Ən çətini hansı idi? Ən asandı, ən rahatı belə deyək, hansı idi? Belə deyim ki, mən paralimpiyada bir rekord qırdım. Cəmi bircə bədənə xal buraxdım. Bir dənə çətin döyüşüm oldu. Özbək idmançısı ilə oldu. O da mənim son dünyada final döyüşmüşdü o uşaqdan. Onda durmuşdum, burada durdum. Biraz o döyüşüm ağır keçdi. Amma paralimpiyadan yadımda qalan tarixi an nə oldu desə, təbii ki, qardaş idmançısı ilə döyüşdüyüm, türk ilə döyüşdüyüm oldu. Yəni həqiqətən də qardaşlıq qalib gəldi. Belə deyim, çünki mənim döyüşdə müvazinətimi itirib yıxılırdım az qala. Orada da o bir mənim üstümə gəlib belə deyim, məni rahat xal götürə bilərdi, amma o onu özünə yaraşdırmadı. Yəni qardaşlıq döyüşü başladı, qardaşlıq kimi də bitdi. Yəni mənə görə şəxsən o döyüşün qalibi yoxdur. Elə sonda hər iki ölkənin bayrağı ilə sizin arenada gəzməyiniz də çox təsir edici an oldu. Bəli, bəli. Mən orada o anda sanki çünki döyüş başlayanda onsuz da qardaşlıq kimi başlamışdı. Hətta qol gücümüzü göstərərək düşmüşdük. O anda dedim ki, Azərbaycan bayrağı varsa Türkiyənin də bayrağı olmalıdır. Onda bir dövr atdıq. Xalqımızın gücünü göstərdik, belə deyək. Siz eyni zamanda vurğulamışdınız, Lamiyanın ikiniz bayraqdar idiniz açılış mərasimində. O da bir mühüm vəzifədir. Yəni, bu vəzifə sizə tapşırılanda nə hiss eləmişdiniz? O anda nə düşündünüz? Yəni, ilk o anda özümlə fəxr elədim. Yəni, belə deyim ki, bayraqdar olmaq, Azərbaycan bayrağını daşımaq, yəni mənim üçün bir şərəf idi. Hələ ki də bilirsən ki, bütün dünya sənə baxır və sənən başdasan və bunu da sənə həvalə ediblər. Özümlə gurur duydum, özümlə həqiqətən belə deyim ki, bəzi hisslər var ki, onu rahat insan deyə bilmir, dilə gətirə bilmir ki, nə hisslər keçdim. Həmən o bayraqdarlığı işləndə də mən o hissləri yaşadım. Siz eyni zamanda vətənə xidmətə görə, birinci dərəcəli vətənə xidmətə görə ordeni ilə də təltif olundunuz. Bu da əslində həmin bu təltif olunma xəbərini eşitdikdən sonra mən bir müsahibəyə baxmışdım, elə sizin müsahibəniz idi və deyirdiniz ki, mən vətənə olan borcumu ödədiyimi düşünürəm bu qələbə ilə. Biraz istəyirəm bu barədə də danışaq. Belə deyim ki, mən 3 qardaşıq biz evdə, 2 qardaşımı da hərbi xidmətə yollamışdı. Onlar, yəni mənim ətrafımda olan hər kəs, yəni hərbi xidmətə yollamışdı. Məndə o biraz həqiqətən özümdə sıxıntı yaradırdı. Çünki belə deyim, o vətənə olan borcunu ödəmişlər onlar. Mən özümdə biraz sıxıntı yaranırdı ki, yəni mən də nə vaxtsa vətən olan borcumu ödəməliyəm. Çox şükür Parisdə çempion oldum və bunu da cənab prezidentimiz gördü. Birinci əzəl vətənə xidmət ordeni ilə təltif etdi. Yəni onlara da çox təşəkkür edirəm ki, biz idmançıları bu şəraiti yaradır ki, biz Azərbaycanımızı rahat təmsil edək, bayrağımızı qaldıraq. Bax, çətin anlarınız da olur, yəni idmanda ümumiyyətlə çətin an olur, istənilən yarış. Hətta məşq zamanı da elə vaxt olur ki, idmançının çətinliyi çəkdiyi hər hansısa bir fənd mi və yaxud da bir an olur. Bax, o çətin anlarda sizə motivasiya verən bir şuar və yaxud da bir düşüncə varmı? Yəni, belə deyim ki, mən biraz psixoloji çox tez düşənəm. Həmən anda yəni bizim baş mərkəzimiz Sahib Tağızadə, çox təşəkkür edirəm ona da, həmişə o yanımda olur. Deyir, mənə həmişə deyir ki, məndə sən hamıdan güclüsən, sən eləyə bilərsən. Yəni, mən tez düşürəm psixoloji olaraq bəzən məşqlərdə yorulanda və yaxud da nəsə istədiyim kimi bir zərbəni yerinə yetirə bilmədiyimdə psixoloji olaraq düşürəm. Orada baş mərkəzimiz gəlir, fərqləndir. Ki, sən ən yaxşısın, ən yaxşısan, sən dünya reytingində bir nömrəsən, məni sırf o yarışı hazırladı. Belə deyim ki, mənim qalibiyyətimin 50% mənə bağlısı, 50% də Fərid müəllimə bağlısı. İmamettin, Avropa çempionu oldunuz, dünya çempionu oldunuz, paralimpiya çempionu oldunuz. İndi qarşıdakı hədəf nədir? Yəni, nəsə qalıb mı həqiqətən? Yox, belə deyim ki, bir idmançını qazana biləcəyi, maksimum bütöv yarışları qazanmışam. Özümdə hədəflərim var, 2 qat paralimpiya çempionu olmaq istəyirəm. Yəni, mənim yerimdə olan hər bir idmançı onu deyər və mən sıradakı yarışları necə fokuslanıram desəz, yəni belə deyim, mən uduzmağı sevmirəm. Yəni, həqiqətən hər hansısa bir oyun olsun, hər hansısa bir danışmaq olsun, debat olsun, həmən anda uduzmağı sevmirəm. Sizdən sonra para-taekvandoya gələcək idmançılara nə tövsiyə eləyərsiniz? Yeni başlayanlara və yaxud da başlamayanlara nə demək istəyirsiniz? Mən tək para-taekvandoya yox, ümumi gənclərə səslənmək istəyirəm, fiziki məhdudiyyət gənclərə səslənmək istəyirəm. Tək idman deyil, yəni dünyanın hər hansısa bir sahəsi olsun, həkimliyi olsun, polisliyi olsun, nəyəsə başlamaq lazımdır. Yəni insan bəzən mənim özüm də şəxsən idmana başlayanda, yəni ilk bir həftə çox sıxıldım.
Yəni baxırdım çünki digər uşaqlar bir-birlərinlə qarşılıqlı məşq eləyə bilirdilər. Mən əlim yox idi, tuta bilmirdim. O məndə biraz psixoloji gərginlik yaradı. Psixoloji çox pis idim. Yəni o anda fikirləşdim ki, idman atım. Sadəcə olaraq mən özə yaratdım, özümdə yaratdım ki, yox, davam eləməliyəm. Mən də burdan onları səslənmək istəyirəm ki, yəni çətin olacaq, bəli, çətin olacaq, amma yəni hardansa başlamaq lazımdır. Yəni bir uğura qədərdir. Yəni o uğuru qazansalar, yəni mən üçün belə deyim ki, mən elə bilirdim ki, yenə deyirəm, Parisdə çempion olmuşdum, amma mən gəldim videolarda ailəmin sevincini görəndə, insanların yəni məni çöldə necə qarşıladığını görəndə, mən həqiqətən onda istəyirdim ki, yəni ciddən Paralimpiya çempionluğu boş şeydir. Əsas insan ailəsinin gözündə qalxmaqdır. Çölə çıxırsan, hər hansısa insan səni, misal üçün, qızaqlayıb örsən, mən misal üçün, qalibiyyətimi şəhid ailələrinə nəsib eləmişəm. Yəni, mən keçən səfər şəhid anası mən qızaqlayıb öpdü, deyək ki, çox sağ ol. Yəni, bu mənim üçün, valla, 2-3 qat Paralimpiya çempionluğuna önəmli olan bir şeydir. Yəni, mən də deyirəm ki, hal-hazırda mən onları eləyirəmsə, yəni, indi məni izləyən uşaqlar da gəlib müəyyən illərdən sonra onları eləyə bilərlər. Bəs var sizdən sonra paratekvandoya ümumiyyətlə gələn, yəni yeni nəsil formalaşmaqdadır, gənclər varmı? Hal-hazırda da onsuz məşq eləyən uşaqlar var və mən belə deyim ki, çempion olandan sonra mənə həddindən artıq çox ailələr yazmağa başladı, uşaqların özləri yazmağa başladı ki, mən səni artıq ideal olaraq görürəm, kumir olaraq görürəm. İnşallah ki də mənim fikrimcə çox yaxşı olacaq, yəni indikindən belə qat-qat güclü uşaqlar gəlir. Çox təşəkkürlər bu söhbət üçün, bir daha təbrik edirəm. Bir də qeyd edeyim ki, bizim bugünkü qonağımız Paratekvando üzrə Paris 2024 Yay Paralimpiya oyunlarının qızıl mükafatçısı İmamətin Xəyalov idi. Bizim sizə bu saatda çatdıracaqlarımız hələlik bu qədər. Gözünüz sağ olsun.